Xanım düzgün eləməyib, hörmətsizlik eləyibdi. Ən azından o sürücüydü də, bütün gün rol arxasındadır. Düzgün eləməyib xanım. Biraz səbirli olmalıydılar. Şofirdə, elə xanım da. Mən şofirlərdə bir şey görməmişim. Rast gəlməmişəm mən özüm. Kimsə nəsə, onlardan kiməsə, biz nəsə desinlər, eşitməmişəm, görməmişəm. Günahı sərnişinlərdə görürsünüz? Günah deyəndə günah görmürəm. İndi olur da, kim desə, əsəb olur, nə olursa, bir görsən, yalanır da vəziyyətdə. Elə hələ bir danadan keçirən sadır bir maşın otur deyə şofirəm. Nə deyəsən? Daha mehriban ola bilərlər məncə. Sürücülər yox sərnişinlər? Sərnişinlər. Daha mehriban ola bilərlər bir-birinə qarşı. Ümumiyyətlə, belə hallarla rastlaşmışsınız, sürücü ilə sərnişin arasında mübahisə yaransın. Çox yox. Bu video izləmişəm, amma yəni burada o şey rast gəlməmişəm. Yəni, normal vəziyyətdə belə götürəndə yəni heç bir mühasə şəraitinə gətirib çatmaq lazım deyildi. Amma belə hər şeyi görürəm ki, normal gedir. Sərnişinlərlə mübahisə yaşadığınız hallar olubmu? Yox, olmuyor. O vaxtlar olub da, indi yenilikcə olmur. Da, o vaxtı dayanacaqlar təyin olunmamışdı. Dayanacaq üstündə biraz mübahisələr olurdu. Elə-belə də, yəni belə ciddi bir şeyim olmuyor, şükür Allah'a. Nə kimi problemlər yaşanır? Elə gecikmamızın səbəbidir. Probkalar. Bir əl vətəndaşlar davetələli eləyirlər. Amma sürücü yadıq neyin əzim, bütün gün rol dalında.